Dostlar salam sabahınız xeyir. Mən İmişlidən qayıtdım. İmişlidə itən rəsim bala barədə baxdım. Bəzilər deyir ki, siz olduğu nöqtəsini niyə deyə bilmədiniz? Biz Allah deyirik və Peyğəmbər deyirik. Biz harda olduğumuzu hiss edən, ipucu verən adamıq. Mən getmişdim ki, kanal suyu bağlayar və bağlı olar. Kanal suyunun bağlı olduğu təqdirdə düşdüyü deyə özümün hiss elədiyim yerdən və o nöqtəyə qədər bir öz aləmində, özümün bir hisslərimlə çalışacağım deyə getmişdim. Təbii ki, su, axar sular var. Su kanalı kəsmişdilər, amma axar sularına təzədən kanalı doludu və mən çəkdiyim bəzi videolarda da var ki, orada fərqli-fərqli yerlərdən sizin bir bu boyda büyük kanaldan şunuzun götürdüğü bir hissesi. Şimdi bakıptı da değiller bakıptı. O tabii halı bakıptı. Okey biz de dedik. Bu da bir başka bir yer. Yani bu su kesilir. Ve burada ne kadar ki o mostun altına derin yerler varsa oralara. Bak orada gördüğünüz su kesilip ama most kesildiği takdirde axıntı suları görürsüz nə dərəcədə kanalı dolu saxlayırlar. Bu da ARB. ARB də hal-hazırda ehtimal elədiyi dalğıcıların axtardığı yerləri çəkir orada. Hacı Qabul Qulubeyli plakatı olan yerdən. Bu da kanalın başqa bir hissəsi. Bir de bir başqa yer hissə göstərim. Dostlar. Bu kanalın kabağını kesip bundan evvel veya ama dünen aktardığı yer yürür. Biz bir de bakalım. Dünen bizi öyle koymurdu. Bu elektroset stansiyada. Bunun altı. Neyse dostlar. Fərqli-fərqli yerlərdə kanalın axıntı sularla dolduğunuzu gördünüz. Yəni bu kanalı su nə qədər kəssə də amma iş arasındadır ki, o axıntı sularla görürsüz nə dərəcədə doldurduğunu. Və təbii ki, o cür halda 54 gün dayanmadan o boyda büyük bir kanalın hardasa bir 12-15 metre hündürlüyündə bir 15 metre, 20 metrede enliği olan bir kanalda 54 gün axdığı su olan yerde ve beton olan yerler var, betonun kırıntıları olan yerler var, çoxlu şülüzler var, bir kanaldan 4-5 tane büyük kanallara sular gedirlər, belisi var, tərəf o bu ve o halda 54 gün kanala su axan yerde onun suyunun üst hissəsində, yəni dalğıcılar Allahın üstü, insanın üstündə Allah var da, yəni doğrudan danışmaq lazımdır. O soyuq suda, o halda həddindən artıq çox can göstərirdi, çox çalışırdı. Yəni əlindən gəldiyi nə varsa eləyirdi. Yəni sözümün canı odur ki, mən suda demişəm, onlar hələ ki dalğıcılar və xilas edici gruplar aktarılır, suda tapılmır. Təbii ki, tapılmadığı təqdirdə də sabah deyəcək ki, sudan tapılmadı da. Təbii ki, rəy bu olmalıdır. Onda sual yaranır. Suda deyilsə, haradadır? Ki, əgər peykin açılacaqsa, peyk açılsa, onda görsənəcək ki, həqiqətən də sudadır, ya da ki, suda deyil, haradadır? Uzun sözün kısası, mənə deyənlərə deyirəm ki, ged o yerini göstər. O yerini o yerdə olanlar gözəl bilər, göstərmək mümkündür ya yox. Yenə də deyirəm, orada heç bir qurumda bir günah yoxdur. Çünki o kanal çox büyükdür. Oranın hər yeri plantinalarla doludur. Bütün o kanalın su kəssə də, yeraltı sular, axıntılar o kanalı təzədən doldurur. Neyse, eğer o uşaq orada her hansı bir ilişib üstündən çiləkən veya qum gəlibsə, sunun üstündən baxmağının mümkün deyil. Sununun üstündən baxacaq setkalar olan her yerə bizim dalğıcılar
Klas edici gruplar çok büyük bir yeni direm. Allah var yukarı doğru demen lazımdı. Gece gündüz aktarılır. Neyse benim sözüm odur ki ben o suya girip özümde pişkom arası bir yerlere gitmek demeyeydim. Ben orada hiç kulak asan da var idi ki özü herkes öz bildiğini tabii ki iyi aktarış gelirdi. Ben sadece özüm bir vatandaş olarak, borcu olarak gittim. İstedim ki belki de ben de neyse görmek, tatmak mümkündü. Belli suda gördüm, suda hissedirem, tekraren suda düşünürem.